Müxtəlif bitki yağlarının qarşığından ibarət yağları kərə yağı adı ilə satanların toruna düşməyin. Çünki kərə yağı tək dadı ilə yox, həm də faydaları ilə gündəlik qidamızın ayrılmaz hissəsidir. Kərə yağı kimi alıcılara satılan margarin və spiritlərin isə nəinki faydalı xüsusiyyətləri yoxdur. Hətta orqanizmin metabolizmasını pozmaqdan başlayaraq bir sıra ağır xəstəliklərə səbəb olur. O zaman əsl kərə yağını rəflərdəki onlarla yağ arasından necə fərqləndirmək olar? Bu göstərici və xüsusiyyətlərdən bəzilərini məhsulu almamış da görmək mümkündür. Bəzilərini isə evdə yoxlaya bilərsiniz. Bu da sizə gələn dəfəki alışlarınız üçün ehtibarlı markanızı seçməyə əsas verəcək. Əvvəlcə vitrindəki qiymətlərə baxın. 1 kg xalis kərə yağının alınması üçün 20 kg-dan artıq süd sərf olunur. Bu qədər xam mal istifadə edilən yağın aşağı qiymətə satılması sizdə şübhə doğurmalıdır. Məsələn, 10 ildən çox müddətdir ki, kərə yağı istehsal edən Səba şirkəti 27 litr süddən 1 kg yağ aldığını deyir. Bunun müqabilində çəki ilə olan Səba yağının 1 kg-nın qiyməti 13 manat civarındadır. Sonra qutunun üstündəki yazılanları oxuyun. Kərə yağı təbii süddən alındığı üçün ilk növbədə onun saxlama müddətinə diqqət edin. Təbii süd məhsulları tez xarab olduğundan digər süd məhsulları kimi yağın da saxlama müddəti az olmalıdır. Məsələn, Səba Azərbaycanda kərə yağına ən qısa saxlama müddəti verən yeganə şirkətdir. Səba kərə yağının saxlama müddəti -18 dərəcə temperaturda 3 aydır. Bu da onu göstərir ki, şirkət istehsal etdiyi yağa heç bir konservant qatmayaraq onun tərkibindəki bakteriyaları sənaye üsulu ilə öldürməyib və kərə yağının bütün faydalılığını qoruyub saxlayıb. Məhsula verilən saxlama müddəti uzandıqca tərkibindəki konservantların da artdığına əmin olun. Təbii ki, yağlılığa diqqət edin. Xalis kərə yağının tərkibindəki yağın həcmi 82%-dən az olmamalıdır. Almaniyanın Megli, Finlandiyanın Valio kimi məşhur markalarının yağları 82% yağlılıqdadır. Yerli Səba brendi kərə yağında 82,5% yağlılıq olduğuna zəmanət verir. Qeyd edək ki, kənd nehrə yağındakı aşağı yağlılıq faizi məhsulun tərkibindəki ayranın bol olmasının göstəricisidir. Məhz buna görə də ənənəvi nehrə yağı kərə yağından daha tez xarab olur. Bu sarı nəyin sarısıdır? Xalis kərə yağının marketdə görə biləcəyiniz xüsusiyyətlərindən biri də onun rəngidir. Parlaq sarı rəng göz aldatmaq üçün vurulan boyadan xəbər verir. Kərə yağının rəngi açıq olur. Azacıq sarımtılıq yaşıl otun inək südünə verdiyi çalarlardan ola bilər. Bu da yalnız isti fəsillərdə mümkündür. Unutmayın ki, yağın rəngi mütləq bərabər olmalıdır. Zolaqlar, dəyişən rənglər kərə yağına xas deyil. Deyək ki, yağ alıb evə gətirdiniz. Xalis kərə yağı öz formasını saxlayır və bərk olur. O, nə büküldüyü kağıza, nə də bıçağa yapışır. Xalis kərə yağı tez yumşalmır. Margarinin tərkibindəki bitki yağları isə istiyə çıxan kimi yumşalır. Kərə yağı topazlanmır və çörəyin üzərinə bir cinsli qat kimi çəkilir. İsti tavaya atılmış kərə yağı yavaş-yavaş əriyir. Spret isə istinin təsirindən dərhal yumşalıb axır. Əritdikdə də kərə yağı özünü dərhal göstərir. Əvvəl südə çevrilir, sonra isə tortası dibinə çökür və rəngi şəffaflaşır. Bunu da unutmayın, kərə yağı qorxusuzdur. Xalis kərə yağının faydaları kimi digər yağlarla fərqliliyini də xeyli sadalamaq olar. Əsas odur ki, ailənizə sağlam və faydalı məhsulları seçə biləsiniz.